Piyada əleyhinə mina partlayışından xəsarət alan şəxsin sol ayağı topuqdan aşağı amputasiya olunub, sağ ayağı isə qəlpə yarası alıb. Ermənistan tərəfindən yerləşdirilmiş minaların təhlükəsi həmişə olduğu kimi aktualdır. Bununla bağlı Azərbaycan Xarici İşlər Nazirliyinin X sosial şəbəkəsində paylaşım edilib. Tərəfdaşların Ermənistanı bu təhlükəni aradan qaldırmağa məcbur etməməsi daha çox insan itkilərinə və xəsarətlərə səbəb olur. Bugün partlayış nəticəsində bir mülki şəxs ağır yaralanıb və ayağı amputasiya edilib deyə paylaşımda qeyd olunub. Xatırladaq ki, 2020-ci ilin noyabr ayından bugünədək 343-cü nəfər mina partlayışının qurbanı olub.